Türkiyənin bir neçə bölgəsində güclü zəlzələ olub. Yeraltı təkanlar İzmir, İstanbul və Bursada hiss olunub. Rəsmi məlumatlara görə heç bir insan itkisi qeydə alınmayıb. Gəncədə 10-cu sinif şagirdi itkin düşüb. Məlumata görə hadisə yanvarın 21-də şəhərin Üzeyir Hacıbəyov küçəsi bina 119B mənzil 7 ünvanında qeydə alınıb. Belə ki, 2004-cü ildə anadan olan Gəncə şəhəri 39 saylı tam orta məktəbin 10-cu sinif şagirdi Gülçin Məmmədova əmsi ilə getmək adı ilə evdən çıxaraq naməlum istiqamətə gedib və bir daha geri qayıtmayıb. Faktla bağlı Kəpəz rayon polis idarəsində araşdırma aparılır. İmişli rayonundakı Şəmbədli qəbristanlığında dəfn edilən naməlum şəhidin nəşi məzardan çıxarılıb. Məlumata görə naməlum şəhidin kimliyi götürülən nümunələr əsasında müəyyən edildikdən sonra adiyyatı qurumlarının iştirakı ilə şəhidin məzarı açılıb. Açılan məzardan Yevlax rayon sakini 1971-ci il təvəllüdlü şəhidin Məliyyətdin Sehrabolu İbrahimovun nəşi çıxarılaraq Yevlax rayonuna yola salınıb. Dövlət Miqrasiya Xidməti Azərbaycanda qaçqın statusu alan şəxslərə yol sənədi təqdim edir. Bunu Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov deyib. Onun sözlərinə görə həmin yol vərəqi ilə ölkədə yaşayan qaçqınlar beynəlxalq səfərlər edə biləcəklər. Keçən illə müqayisədə 11,4 min artım olub. Ölkəyə 3 milyon 170 min əcnəbi gəlib. Azərbaycanda qaçqın statusu alan vətəndaşlar bu vaxta qədər ölkədən kənara çıxmağa çəkinlik çəkirdilər. Artıq bu sənədi alandan sonra həmin qaçqınlar istənilən ölkəyə gedə biləcəklər. Yol sənədinin etibarlılıq müddəti 5 ildir. Əgər 5 il müddətində həmin qaçqınla bağlı nəsə problem olmazsa, o müraciət edib növbəti dəfə yol sənədi ala bilər, deyə o qeyd edib. Ötən ilin yanvar-noyabr aylarında ölkədən 28 milyon 527 min ton xam neft ixrac edilib. Bu barədə Dövlət Statistika Komitəsinin SOKAR və Azərbaycan Beynəlxalq Əməliyyat Şirkətinin məlumatlarına əsasən hazırladığı hesabatda qeyd edilib. Məlumata görə 11 ayda göndərilən neftin dəyəri 13 milyard 121 min ABŞ dolları olub.